Baxın, arxada gördüyünüz mənzərə yəqin ki çoxunuza bəllidir. İndi təsəvvür edin, bir qadın, bir belə gözəl bəzənmiş bir xanım bu küçədən keçir. Necə keçsin? Yəni özünüz baxın, vəziyyəti qiymətləndirin. Yəni burada da tökülüblər ki, yox biz qanunu iş görürük. İş görünü, yəni xidmət göstərirsiniz, amma yəni belə də olmaz axı. Yəni bu həqiqətən bir abırçılıqdır. Mən özüm yəni bir vəziyyəti görüb zigzagvari hərəkət edirəm. Göründü başqaları əl arabası ilə, uşaq arabası ilə bax bu küçədə necə hərəkət eləməlidir. Yəni buna haqq qazandırırlarsa, onda biz söz demirik. Piyada qismində hərəkət edirəm, gəlirəm. Mən maşınlarla üzləşirik, maşınlarla çıxmalıyıq sola, sağa. Sonra gəlirik. Sonra düşməliyik sola. Sonra yenə sağa, bax belə. Yəni zigzagvari piyada qismində hərəkət eləməliyik. Belə bir vəziyyət. Deyirəm, heç olmasa bir cərgə saxlayarlar, deyək ki, yolun yəni, nə sağında, ya solunda, heç olmasa yəni, biraz mədəni görsənər də, bu artıq bütün əndazələri aşmaqdır da, yəni sağlı, sollu, biraz çox bir abırçı görsənir, yəni vəziyyəti görürsünüz. Hal-hazırda Şövkət Məmmədova küçəsindəyik. Arxa fonda yəqin ki görüntüdən görürsüz. Səkilər tam zəbt olunubdur. Yəni burada xidmət sahələri var bəzilərində, amma ümumən yəni gördüyünüz kimi piyadalar burada bir növ ilanvari hərəkət eləməlidirlər maşınların arası ilə. Ona görə Binəqədi yol polisi əməkdaşları indi həmin sürücülər barəsində tədbirlər görəcək. Atatürk prospektindəyik. Yenə də səkilər avtomobillər tərəfindən zəbt olunub və piyadaları da görürsünüz. Yenə zigzagvari hərəkət edirlər. Bax, belə bir vəziyyətdir. İndi görək bu tədbirlərin nəticəsi necə olacaq. Hər halda bunlar gedib başqa sürücü gəlirsə dəyişmir. Amma bir təbliğat vasitəsi kimi biz də bunları ona görə yayımlayırıq ki, insanlar bilsinlər, bura Səkidir. Bax, kimsə bu pivəxanada qəşəng istirahat edəcək deyə insanların yolu bağlanır. Baxın, vəziyyətə baxın, görün oradan insan necə keçməlidir. Yəni, bu qədər də olmaz.